Herkese salam, kanalıma hoş gelmişsiniz. Müğənni Təranə Qumralın kızı Sevcinin doğum günüdür. O sosial media hesabında doğum günündə çəkilən videonu izləyiciləri ilə paylaşıb qeyd edək ki, Təranə Qumralın kızı Sevci də yenicə müğənniliyə başlayıb, o artıq ilk klibini təqdim edib. Qeyd edək ki, Təranə Qumralın kızı Qumral da artıq müğənni kimi fəaliyyət göstərir. Biz də sizlər üçün yepyeni videonu hazırlamışıq və sizlərə təqdim edirik.